Salam, hörmətli YouTube izləyicilərimiz. Azərbaycan Respublikasının işğal altındakı Xankəndli şəhəri bu gecə saat 23:40-dan etibarən susuz qalıb. Bu haqda Azərbaycan dövlətindən icazəsiz işğal altındakı torpaqlarımıza səfər edən Rusiyanın RIA Novosti agentliyinin müxbiri məlumat yayıb. Müxbirin sözlərinə görə Xankəndində axşam saatlarından elektrik enerjisi də demək olar ki, tamamilə kəsilib. Görünür ermənilər bu cür xəbərlərlə Azərbaycanın mülki erməni əhalini çətin duruma salmaqda günahlandırmağa çalışır.